Sana her şey severim dedi sevgine. Dedi koşacağız dedi de hele kalesme. Dedim bağ içinde bir gül yüzey. Dedi hele kalesme. Dedi vəde verip hayala dalma. Dedi zahmet çekip özünü yorma. Dedim onda qadan alım. Dedi ya hele yalvarma. Dedim gel küsay onda. Ya hele tələsmə. Qaydır deyir ki axırda deyir ki niyə görə belə söhbəti dedim. Həm icnas sözlər həm də ki burada bunların ürək sözlərindir aşağı yer. Neysə başqa bir deyir ki bayağı da dedim Rəhmansın ki Varaliyə Xatirələr kitabın gəl qayda bu günlərə bir anlıq. Sən fikir ver. Məhəllə uşaqları olurlar. Bu sözü qoydum ora keçdim. Ay, çox maraqlı deyəm. Hə, maraqlı da əlbəttə maraqlı. Demək qızla oğlan məhəllə uşaqları olurlar. Amma qız 6 ay oğlandan böyük olur. Sonra üstə gəl, qız oğlana əmi deyir. Bu məhəllə uşaqlıqdan ki oynayırlar, 19 yaşlarına qədər bunlar bir-biri görürlər. Gəlir, qayıdır, deyir ki, bəlkə ailə quraq, belə sevşək, analar deyir ki, bala, o səndən böyüdü, o da deyir ki, o səndən kiçikdi, 6 ay ola bilməz. Neysə, amma bunlar gedərlərmiş yaxınlıqda, məhəllə uşaqlarda. Özda belə deyək ki meşənin yaxınlığında Xan Çınarda söhbət edərdilər, taytuş uşaqlar sübhə qədər sübh vaxtı ayrılıb xəlvət gələrdilər evə də analarından gizli. Bu gəlir bulaqda, bu təməlləşir, deyir Sənəm salam, qızın adı Sənəm olur, oğlanın adı Əyyub olur. Bu buna Əyyub demir, həmşə deyir ki salam əmi, bu buna əmi deyir. O da deyir ki, aman qardaş, yaşım çıxdı yadımdan, bulaq istə elə gördüm sənəmi. Bir göz vurdum, yaman getdi, hədərə gülüb dedi, qocalmışsan sənəmi. Ha, cinasdır. Dedim, gözəlsən, haralısan, gözəlsən. Üzüb bəlkə səmalardan gəlirsən. Biz tutdum üzünə, dedim, gözəlsən, dedi, onun dərdi qalır sənəmi. Qoy, mən sevdim, desin ki, gözəlsən, sən kimsən. Dedim, hə. Gözəl, sənin umacağın var. Dedi, kəsə danış, sözünü qurtar. Dedi, göz vurmuşdum sənə, özümə qaytar. Dedi, Əyyub, gəl anlatma sənə. Sən göz vurdu, getdi, mən göz vursam nə olar? İşte o. Şefimizi açıyor. Allah size yaxşı gülüş. Sağ ol, sağ ol. Allah size gülüş. Aşık sənətindən bir nümunə. Aşık sənəti.